Sumqayıtda koronavirus pandemiyası ilə əlaqədar ciddi nəzarət tədbirləri çərçivəsində bir sıra mühüm addımlar atılır və reydlər davam etdirilir. Polis idarəsinin əməkdaşları və mobil işçi qruplar tərəfindən ictimai nəqliyyatda keçirilən reyd zamanı tibbi maskadan istifadə etməyən sərnişinlər barəsində inzibati qaydada tədbirlər görülüb. Və siz onunla bərabər bax yanında olan bütün sərnişinlərin həyat təhlükəsini təhlükə altında qoyursunuz. Sizdən qabaq dedim ki, maskalısınız. Özüm cavab verəcəm. Mən görə etinasız yanaşdım. Bax rəhbərimiz də deyir biz də hər gün özünüz görürsünüz ki, bax reyd aparırıq yollarda və hər gün maarifləndiririk. Bəs sizlərə də deyirik ki, dəfələrlə ki, maskası yoxdur, digər maska tağanan vətəndaşın nə görür? Bax ki, bu vətəndaşın özü baxın. Mən dedim, dedi qarşıdan götürəcəm. Əziyyət çəksin. Düşürdün onda, tələb eləyin. Burada aptekdən götürəcək. Düşürün, tələb eləyin. Mindirməyin elə bu sərnişinləri. Maskadan istifadə edin. Bugün çıxırsan, sən işə gedirsən, hara gedirsən, sərnişin avtobusuna minirsən və maskasız. Sürücülərə maskasız sərnişinləri idarə etdiyi nəqliyyat vasitəsinə götürməmək tapşırılıb. Dəyərli sakinlərimiz, sizdə bu məsələlərdə etinasız yanaşmayın, diqqətli olun, sosial məsafəni gözləyin. Eyni zamanda icazə almadan çölə çıxan vətəndaşlar aidiyyatı üzrə bölmələrə təmin olunub. Valideynli şəxsi dərəcəsini seçib, gəlib burada... Səhv kana girirsiniz. Özümdə şeylə çəkmişəm. Səhv. Mənim səhvim deyil, səhv. Başa düşürəm. Səhv oldu. İndi nə edim? Olmasın. Olmasın, üzrlü hesab. Üzrlü deyil. Zəhmət olmasa əyləşin avtopatrula 211.1-ci maddə ilə deyirəm səhv oldu. İndi bu icazəsiz çölə çıxdığınıza görə siz 1-ci polis bölməsinə dəvət olunmuşsunuz. Şəhərin bütün küçə və prospektlərində sakinlərin icazələri yoxlanılıb. Onlarla profilaktiki söhbətlər aparılıb. Tibbi maskası olmayan sakinlərə maskalar paylanılıb. Diqqətə çatdırılıb ki, mütləq sanitar gigiyenik qaydalara əməl olunmalıdır. Bu həm özümüzün, həm də ətrafdakıların sağlamlığı üçündür. Reyd zamanı 9-cu mikroyonda yerləşən Araz marketdə yoxlanış aparılıb. Burada karantin qaydalarına əməl olunmadığı bildirilib. Məlum olub ki, müştərilər arasında sosial məsafə qorunmur. Açıq şəkildə satışda olan məhsullar isə satıcılar tərəfindən təqdim edilmir. Əksinə, alıcılar özləri seçim edir ki, bu da virusun yayılma ehtimalını artırır. Dəfələr isə deyir ki, açıq satışda olan malları müştəri özü yığa bilməz. Müştəri fikir verirsə, müvaxil özə götür, qoyur, götür, qoyur. Sən bilirsən, onun əlində indi virus var, yox. Siz də bu marketin administratorusunuz. Zəhmət çəkin, bak, gəzin, dolanın, işlərinizə tapşırın. Əgər hansısa müştəriniz istəmirsə, qanunu icra eləsin, satış eləməyin ona. Həmçinin belə yerdə, belə yerdə, sosial məsafə də saxlanılır. Maska tam... Yəni, burun ağız nahiyyəsini bağlamalıdır. Marketdə çalışan əməkdaşların icazələri yoxlanılıb. Gözəllik salonunda da keçirilən reyd zamanı məlum olub ki, qapalı məkan olmasına baxmayaraq, heç bir işçi tibbi maskadan istifadə etmir. Bu da olduqca böyük bir təhlükədir. Burada havasızlıq gözdə, bu görürsün, bilə pəncərəsi yox, qapısı yox. Bu vəziyyətdə bu da maskasız olduğumuz... Polis əməkdaşları və mobil işçi qrupun üzvləri hipermarketdə də olublar. Burada maarifləndirici söhbətlər aparılıb. Dezinfeksiya işlərinin, sosial məsafənin, tibbi maskadan istifadənin vacibliyindən danışılıb. Qeyd olunub ki, bu qaydalara riayət olunarsa, koronavirus pandemiyasından daha tez yaxa qurtararıq. Tədbirin davamı olaraq Qold Qayalıda da alıcılar arasında maarifləndirmə işləri görülüb. Bildirilib ki, Nazirlər Kabineti yanında operativ qərargahın qoyduğu bütün tələblərə riayət etmək vacibdir. Onu da diqqətə çatdıraq ki, pandemiya dövründə bu kimi reydlər davam etdiriləcək.